Reportajımızın qəhrəmanı rəssamdır. Qazaxın Çağlı kəndində yaşayan Nəcməddin Hüseynov Azərbaycanda bir ilkə imza atıb. O, çıraq və şam hissinin köməkliyi ilə hisslərini kağıza köçürür. Sənətkarı tanıyaq. Onun bu dünyada yeganə umacağı kətan, fırça, bir də rəngdir. Deyir ki, bu üçünə sahib olanda elə bil mənə dünyanı bağışlayırlar. Rənglərin dili ilə uşaqlığından bu yana içində gəzdirdiyi müşahidələrini, nənəsinin nağıl qəhrəmanlarını canlandırır. Yenilikləri, axtarışları sevir. Elə bu da yaradıcılığında bir ilkə imza atması ilə nəticələnib. Rəssam artıq bir müddətdə əsərlərini çıraq və şam hissinin köməkliyi ilə yaradır. Şamın imkanları daha çoxdur, çoxdur. Yalnız bunun çətinliyi də var, tüstüyünlə işləməyə. Tüstüyü yıxmaq çətin məsələdir. Yəni, mən o, necə də olsa, mən yardım öhdəsindən gələdirdim. Yəni, onunla mənzərə də işləyə bilirəm, portret də işləyə bilirəm. Yəni, bu, yeni bir üsuldur, modernidir. Yəni, mən deyərdim ki, tüstünün qalma müddəti yağlı boyadan daha çoxdur. Əslində, indiyədək rəssamlıqda yandırma üsulundan istifadə edənlər olub. Lakin, çıraq hissi ilə rəsim çəkən ölkəmizdə yoxdur. Sənətkar bəzən rənglərin eyniliyindən yorulduğu üçün bu üsulu düşünüb. İndi hissin də başqa rəngini axtarır. Onları qarışdırıb, rəngli əsərlər yaratmaqdan ötürüb. Bugünə kimi 3000-dən çox işi olub. Rəssamın əsərlərinə baxanda onun bənzərsizliyinə heyran qalmamaq mümkün deyil. Hər əsərində özündən, yaşadıqlarından nəsə var. Rənglər bir-birini təkrar edə bilər, amma heç biri digərinin təkrarı deyil. Əsərlərim internet vasitəsilə xaricdən demək olar ki, bəyənilir. Yəni, məktublar gəlir. Bu yaxınlardan, Rusiyadan dəvət olunmuşam rəssamlar ittifaqına, Moskva rəssamlar ittifaqına üzv qəbul olmağa. Sənətkarın 65 yaşı var. Zamanında dolanışıq üzündən ali təhsil ala bilməsə də, bu onun özünü peşəkar səviyyədə yetişdirməsinə mane olmayıb. Elə əsil istedad da budur. Əsərləri indiyədək bir sıra muzeylərdə və qaleriyalarda nümayiş olunsa da, ən böyük istəyi bir gün xarici ölkələrdə sərgi açmaqdır. Qəhrəmanımızın arzusunun reallaşması diləyi ilə Günel Habilqızı, Alməmməd Nəbiyev, Cavid İsmayıl, Xəbərlər.